Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Gece saatlerinde Bakının Yasamal rayonunda ağır yol nəqliyyat hadisesi baş verib. Bir alaz haber verir ki, Chevrolet markalı avtomobil əks istiqamətdə hərəkət edən yük avtomobilinə çırpılıb. Hadisə nəticəsində minik avtomobilində olan 2 nəfər ölüb, digər 2 nəfər isə yaralanıb. Qəza yerinə Fövqəladə Hallar Nazirliyinin xilasediciləri, DYB əməkdaşları cəlb olunublar.